Valla dəhşət dəhz tamaşaçılar. Mən birinci vicdanım ağrıdı. Yəni açıq deyirəm ki, yəni sızlayır mənim vicdanım. 13-14 yaşlı bir qızın qarşılaşdığı, yəni açmayacağım çünki anaya söz vermişəm. Dırnaq arası sizinlə ərvizin qurbanlardır. Dırnaq arası. Ata olsaydı, o kızlar böyle olmazdı. Hamısı birbirinden cərg edərdilər, başa düşdün? O dördüncü arvad alıp onun için de onun uşaqlardı belədir. Başa düşdün məni? Dönövrə yoxdur, dönövrə. Sevgi yox idi. Qaçdı, getdi. Bunlar da qaçdılar, getdilər. Faik müəllim, indi eşitdiklərim daha dəhşətlidir, bilirsiniz. Bakıda uşaq böyüdü. Daha dəhşətlidir və mən sizə bağlantıda afət, afət buyur, afətin sualı var. Sualım olacaq sizə mənim. Bəli, eşidirəm, xoş gördüm xanım. Mənim mənə gələn zənglər və Səbinə xanıma gələn zənglərdən, yəni bir nəticə olaraq mənim sualım olacaq Anjela xanıma və Anjela xanıma soruşmaq istəyirəm. Siz Ramin adında Gəncədə oğlan tanıyırsınız mı? Mikrofonu götürün xanım. Yox. Tanımırsınız. Növbəti sualım. Üzr istəyirəm. Bir saniyə, bir saniyə. Ah, buyur, buyur Afət. Növbəti sualım. Sizin kızlarınız, siz dediniz ki, mənə zəng gəldi filan. Amma sizin kızlarınız sizin qarşınızda hansı şərti, əsasən kızlarınızdan biri, hansı şərti qoyub ki, ana, sən bu addımı atsan, biz evə qaydacaq. Yoxsa bizi tapa bilməyəcəksin. Qızlarınız itəndən sonra, yoxa çıxandan sonra sizə zəng eləyibmi? Qızlarım itən dəqiqədən bu günə kimi hələ onların bir səs sorağı çıxmayıb. İtməmişdən öncə? Yox. Sizin aranızda hansı mübahisə olub? Mübahisə olmayıb. Qızları deyəcək, çağırsın onu. Olub axı. Olmayıb. Açma Afət. Çünki ana bəzi məqamları mənə açıqladı. Dediyim kimi, söhbət iki gənc balamızın taleyindən gedir deyə. Hələlik, amma hələlik deyirəm mən. O qızları ortaya çıxarmasalar, siz narahat olmayın, biz onu açacaq. Mən söz verirəm. Çünki yəni bu dünya dərəbəlik deyil ki. Bəli. Dərəbəlik deyil ki, bizi qanunlarla idarə olunur bu ölkə. Və hər kəs də, mən də daxil olmaqla qanunun qarşısında cavab verməlidir. Hər halda valideyn qayğısına qalmışsa, dövlət uşağın qayğısına qalacaq. Yox, söhbət, bu dəqiqə söhbət, mən tamam, bilirsiniz, söhbət dəyişildi, Adəm müəllim, dəyişildi. Siz bilmədiniz o qadın mənə nə dedi. O qadın mənə elə bir dəhşətli bir söz dedi ki, mən onu burada desəm, siz inanırsınız, nəinki burada, ekran qarşısında əyləşən hər bir tamaşaçının əsəbi yerindən oynayacaqdır. Mən bunu bilirəm. Ona görə mən açmayacağım. Sizə söz vermişəm, sözümü də tutacağım. Amma yəni bu uşaqlar, indi mən belə başa düşdüm, uşaqlar həmən şəxslər tərəfindən, mən belə başa düşürəm, deyiləm bu sözdən, belə anladım ki, və gələn zənglərdən belə anlayıram ki, burada çox qaranlıq məqamlar var, əziz tamaşaçılar, çox qaranlıq məqamlar var. O uşaqlara görə sadəcə bir sözü deyim, o qızlardan birinə görə, nəyiz, afət nəsə deməksin? Yaxşı, çox sağ olasın. Neçə il? 10 il var. Bəli. 10 il siz tək yaşamısınız? Xeyr, atam evində, qardaşlarımın yanında yaşamışam. Yox, sizin bir dostunuz adınız olmayıb, bağışınız mı? Xeyr, olmayıb. Evə gələn olmayıb? Olmayıb, heç bir şey olmayıb. Yox, məsələ başqa səmtdədir, yəni heç də elə bir şeylərlə aidiyyət olmayan. Tamamilə fərqli, sırf qızlara aid olan bir şeydir. Faik müəllim haqqa qazanıram. Deyir ki, o şəxs sizinlə keçmiş həyat yoldaşının qurbanı. Faik müəllim düz deyir. Bir dəqiqə, bir dəqiqə. Biz hal-hazırda xəbərlər gözləyirik. Mənim dəyərli tamaşaçılarım, şəkillər ekranda tez-tez olsun, Anar. Buyur, Afət, eşidirik. Xoş gəldin xanım, siz az öncə söylədiniz ki, hansısa sirlərini siz bilirsiniz və bəli, bilirəm.
Amma o sirləri siz yəni efirdə təbii ki açıqlamağı məsləhət görmürsüz, amma bizə gələn zənglər həmin sirlərin izinə düşür. Yəni sizə gələn zənglər də onu deyir artıq. Bəli. Bəlkə də elə həmin adamlar da özləri zəng edirlər, biz nə bilək. Amma hər halda yəni mən az çox o belə deyək, mənə ipucu verdi Anjela xanım. Mən ümid edirəm ki o insanlar da biz onların adını açıqlamayacağıq. Yəni qəti şəkildə açıqlamayacağım, söz verirəm. O insanlar da yaxınları da bizimlə əlaqə saxlasınlar. Hətta reklam arasında onların zəngini gözləyirəm. Əgər o qızların yoxa çıxmasında əlləri yoxdursa, olmasa da yerin belə dibində də olsa, bir ildə olsa, üç ayda olsa, bir gündə olsa bu işin arxasınca gedəcəyik və tapacağıq. Açılacaqdır bu iş. Bu xanım deyir ki 10 il tək başına övlad böyütmüşəm. Düz deyir. Atasız uşaq böyütmək çox çətindir. Amma mümkün deyildimi xanım 10 il əvvəl biraz çətinliyə dözüyür. Yəni bu son 10 ildə dözdüyü çətinliyin heç olmasa 10%-nə dözüb yuvasını qoruyurdu. Qadınlar kişiləri evdən didərgin salırlar. Sonra da tək başına 3 dənə, 5 dənə uşağın yanında əsir keçir qalırlar. Üzr istəyirəm. Bax siz həyat nəinki 10 il. Siz boşandınız həyat yoldaşınızla. Nə edəməlisiniz həyat yoldaşınız? İkinci dəfə gev ailə qurmalıdır. Söhbət sizdən getmir. Ümumiyyətlə həyat yoldaşı ilə bağlana bilərik. Yox, istəmirəm, ehtiyac yoxdur. Hansı maliyyə problemləriniz? Xeyr, aile problemimiz... Yox, maliyyə. Bunun həyat yoldaşı ev alıbdı bunlara. 10 il 210 manat hərə pul gəlibdi. Bir dəqiqə, Anjela xanım, niyə istəmirsiniz həyat yoldaşınız qoşulsun studiyaya? Əgər 16 ildə evladınla maraqlanmayan... Mikrofonu yaxın tutun, danışın. 16 ildə evladınla maraqlanmayan bir atanın bugün evladı haqqında çıxıb fikir söyləməyin, mən... Amma yox, mənim üçün həqiqətən çox maraqlıdır. Sizin üçün maraqlıdırmı? Tamaşaçının etirazına baxın. Baxın, mən istəyirəm ki... Aliment ata deyil. Zəng edib, maraqlanıb... Tamaşaçının etirazı doğrudur yani. Ev alıb, hələ ev alıb verib. Ev alıb uşaqlarını. Tabunat nə eləməlidir? Məncə zəng eləyək, Anjela xanım. İcazə verirsiniz. Niyə istəmir? O qızların atası da Poşkadam xanım, valideyn də. Mən çox istəyirəm ki, Anjelanın həyat yoldaşı bağlansın studiyaya. Çox istəyirəm. Xahiş edirəm ki, əlaqə saxlasın və uşaqlar onun həyat yoldaşı bağlanarsa dərhal o bağlantı qurulsun. Və çox maraqlı məqamlar açılacaq, əziz tamaşaçılar. Yəni inanılmaz bir olaydır. Yəni mən deyirəm ki, bu bir filmdir. Yəni bir anlıq elə bildim ki, Qurtlar Vadisinə baxıram. Yazıldı, valla, mən deyim, bizim əməkdaşlar hal-hazırda axtarış qrupu bu məsələnin üstündə işləyir. Dediyim kimi arxanızdayam.